İndiyse Eneolit ve Tunç dövrü, yani erken Tunç dövrü ilə orta Tunç dövrünün izahını verəcəm. Biz bilirik ki, 4-cü milleniyə qədər zaman okulunda da göstərmişdim. 4-cü milleniyə qədər erken Eneolit dövrüdür. 4-cü milleniyin ikinci yarısından 3-cü milleniyin sonuna qədər davam edibdir erken Tunç dövrü. Erken Tunç dövrünə gəlin videoya baxaq. Burada göstereceğim. Demek uşaqlar, erken Tunç dövründe biz bilirik ki, evvelce Eneolit dövründe metalla tanış olurlar. Mis yumuşak olmuştu. Artık mis'e kuruşun qalay qataraq artık daha bərk metalı elde edirlər Tunç'u. Görürsünüz, tunç daha bərkdir. Bu tunç aletlerden istifadə etmişler. Erken tunç dövründe insanlar gördüğünüz kimi dağlıq dağətəyi ərazilərdə yaşamağa başlamışdılar. Yəni bir hissəsi dağlıq ərazilərdə, bir hissəsi isə düzənlik ərazilərdə yaşamışdır. Dediyim kimi 4-cü milyonun ikinci yarısından 3-cü milyonun sonlarına qədər erken tunç dövrü davam eləmişdir. Erken Tunç dövründə insanlar artık biz əkinçilik, maldarlıq, sənətkarlıq inkişaf etdiyini demişdik. Qoşqu heyvanlarından istifadə yarandı. Baxın, görürsünüz, qoşqu heyvanlardır. Bu da maldarlıqda geniş, yəni şekilde istifadə edilməyə baxın. Görürsünüz mü, qoşqu heyvanları? Daha sonra baxın. Bunlar hamısı göç dağlıq dağətəyi ərazilərə köçməsi, hamısı bunun göstəricisidir. Gəldi artıq bu dövrdə insanlar öz məhsullarını mübadilə eləməyə başladılar. Məsəl üçün taxılı, çörəkçi öz ununu kiməsə verirdi, çörək. Daha doğrusu, əkinçi öz taxılını kiməsə verirdi, taxıldan əkib un əldə edirdilər. Artıq erken Tunç dövründə biz əvvəl demişdik ki, Neolit dövründə toxa əkinçiliyi var idi, toxa aləti kəşf olunmuşdu. Bu erken Tunç dövründə xış ləvəz olunur. Xış ağacdan düzəldilirdi. Baxmayaraq ki, Tunç dövründə, amma xış ağacdan düzəldilirdi. Gördüyünüz kimi orada göstərdiyi xışı. Baxın, qoşqu heyvanının bir nümunəsi budur. Daha sonra baxın, at qoşqu heyvanıdır. Sonra bir de uşaqlar, erken Tunç dövründe tayfalar yarandı. Tayfalar, yani insanlar, qohum aileler birleşti, qohum aileler birleşir, tayfalar yaranırdı. Bak, burada da göstererek demeli erken Tunç dövründe neleri dedik? Kür-Araz medeniyetidir bu dövr. Toxa ikinciliği xışla əvəz olundu. Daha sonra şumlama zamanı qoşqu heyvanları göstərdim. Qoşqu heyvanı o deməkdir ki, baxın, bayaq videoda da göstərdim. Arabalara qoşularaq, heyvanların arabalara qoşularaq nələrinizə daşınması ve tayfaların yaranması ilə qohum ailələrin birləşməsindən yaranan tayfalarda ana xaqanlığı gedəcək, əvəzində nə yaranacaq? Ata xaqanlığı deməli, ata xaqanı. Bu demək ki, tayfalarda kişilərin rolu, ağsaqqalların rolu daha çox olur. Bunun səbəbi nə idi ata xaqanlığın? Gördüyünüz kimi kişi əməyinə üstünlük yarandı. Hərbdə olsun, əkinçilikdə olsun, hər şeydə kişi ön plana keçib, qadın artıq ikinci planda oldu. İbadətlərdə gördüyünüz dəyişiklik oldu. Bunlar nələrdir? İbadətgahlar, ilk ibadət erken Tunç dövründə yaranıbdır. Erken Tunç dövründə, yəni artıq gedirdilər məscid, dini yerlərə, orada kahinlər olurdu. Kahinlər artıq insanlara hakim kəsilirdilər. Bir de uşaqlar, erken Tunç dövründə birinci ictimai əmək bölgüsü. Bu nə deməkdir? Əkinçilik maldarlıqdan ayrıldı. Yəni əkinçilər ayrıldılar, ayrı gedirdilər öz təsərrüfatlarını məşğul olurdu. Maldarlar ayrı öz təsərrüfatından məşğul olurdu. İbadətgahlar dedim, ibadətgahlar uşaqları, bax bunlardır. Bu ərazilərdə yaranmışdır. Qazaxda Baba Dərviş, Xaçmazda Sərkərtəpə, Naxçıvanda isə birinci Kültəpə və Maxta. Bildik mi erken Tunç dövrü 4-cü milyonun ikinci yarısı 3-cü milyonun sonuna qədər. Gəlirik orta Tunç dövrünə. Aha, bir de kürkan qəbirlərindən ölülərin kollektiv dəfn olunması da erken Tunç dövrünə aiddir. Orta Tunç dövründen neler diyecek?
Orta Tunç dövrü 3. milliyin sonu ilə 2. milliyin sonuna əhatə edir. Orta Tunç dövründə biz deyirik boyalı qablar mədəniyyəti. Niyə görə? Çünki saxsı qabların, görürsünüzmü, naxışları rənglənməsinə başladılar. Duluqçuluq ocaqları yaranır. Bəs buna görə biz Orta Tunç dövrünə boyalı qablar mədəniyyəti deyirik. Daha sonra Orta Tunç dövründə iri tayfalar yaranır. İri tayfa ittifakları. Əvvəl tayfalar erkən Tunçda idi. Orta Tunçda isə iri tayfa ittifakları yarandı. İkinci İctimai Əmək Bölgüsü baş verdi. Bildiyimiz kimi axı Orta Tunç dövründə saxsı qabların istehsalı genişlənmişdi, boyalı qablar mədəniyyəti. Buna görə sənətkarlıq ayrıldı, müstəqil sahəyə çevrildi və ilkin şəhər mərkəzləri də Orta Tunç dövründə yaranmışdı. İlkin şəhər mətkənlərinə özünüz buradan baxın, qeyd edin. Bağçılıq, bostançılıq, üzümçülük, şərabçılıq da Orta Tunç dövründə yaranmışdı. Bayaq dediyim kimi tayfaların bu dövrdə tayfalar birləşməyə başlamışdı. Tayfalar yaranmışdı erkən Tunçda. Bir də yadda saxlayın, mübadilənin nəticəsi. Mübadilə erkən Tunçdan var idi. Ticarət isə nə vaxt yarandı? Orta Tunçda. Bu qədər.